Herkes eləşsin. Dostlar. Mən bir dənə heç onda axırda dənə söz deyim. Qiymət verməyə icazə vermirsən. Bu dəqiqə. Dostlar. Lütfən özünüzə və hərəkətlərinizə çox diqqətli və hörmətlə yanaşın. Heç kim canlı efirə qaçıb gəlməsin. Bura toyxana deyil. Herkes əyləşsin. Herkes yerinə əyləşsin. İndi bu layihənin müəllifi Elçin Məmmədovu dəvət edəcəyik. Alqışların sədası altında. Elçin Məmmədov. Və əziz dostlar, gördüyünüz bu yazıda bu proqramın ssenarisi. Ssenariyə görə, Elçin də buradadır, müəllif də buradadır. 5-ci qafiyə, son qafiyə Ağa Mirzə və Mehman Əhmədli arasında oldu. Təbii ki, dostlar da qoşuldular. Elçin də qoşuldu, Vahid qədim də qoşuldu. Və bu qafiyə, yəni komandirlər də, komutanlar da son qafiyəni deyiləndən sonra stop deyilməliydi və deyildi də. Ssenari də belə. Etiraz ola bilər, amma bu sadəcə bir yarışdır. Meyxana yarışıdır. O yüzden diqqətli olun. Burada həm qalib də ola bilər, məğlub da ola bilər. Bizim ssenariyə görə, burada yazılı, 5-ci qafiyədən sonra stop deyilməliydi, bu stop deyildi. Sözü layihənin. Okyanın nümayəndəsi, təbii ki, okyanın nümayəndəsi. Əli qardaşımı dəvət edəcəyik. Buyurun, buyurun. Axşamımız xeyramımızı salamlayıram. Azərbaycan xalqını qarşıdan gələn Həmrəli bayramı münasibəti ilə təbrik edirəm. Eləcə də bugün bütün söz xeyirdarlarının bayramıdır, meyxana vəzgarlarının bayramıdır, sözə qiymət verənlərin bayramıdır. 7 aydır yayınlanan Sözümüz Sözdür layihəsi çox uğurla başa çatdı və bu münasibətlə bir daha təbrik edirəm bütün meyxana sevərləri. Kəmal müəllim, cazə versəydiniz. Amma interaktivi çıxardaq. Gəl interaktivi çıxardaq, daha sonra. Bir də Əli qardaşımızı dəvət eləyək. Əli qardaşım, buyurun. Əli, Okyan Avtosalonu maşın deyiblər, açar verilməlidir. Amma sadəcə interaktiv ekran, Elçin buyur qardaşım, interaktiv çıxsın ekrana. Zəhmət olmasa. Qalibə elan eləyək. Diqqət, diqqət. Min 12.664 Mehdi 11.616 Ehtiram Mehdi Masallı. Bir de alkışlar. Ona bir tane söz deyim. Ben buradan bütün Sumqayıtlara salam deyirəm. Mənim fikrimi siz olabilir. Siz düzgün başa düşmədiniz. Mən bir Mehdi dənə. Zəhmət olmasa oturun, əyləşin zəhmət olmasa. Mehman Əhmədli, buyur qardaşım. Xaş edirəm, əyləşin zəhmət olmasa. Dostların əziz Sumqayıtlan, biz necə ədəblə gəlmişik, elə də ədəblə gedəcəyik. Bravo, ehtiram, bravo. Elə də ədəblə gedəcəyik. Qardaşım, burada Mehman, heç kim yenə də... Prosta stop olmalıydı, elə o ucu olunmuşdur. Bir iki dəqiqə, bir dənə də Elşən Xəzər deyərdim, şehirdən qəzərdən stop deyərdik Proqramın qanunuzun qaydası o. Üzr istəyirəm amudan. Mən yenə də xahiş edəm. Ədəblə gəlmişik, ədəblə də gedəcəyik. Sumqayıtlı ədəbini həmişə göstərir. Zəhmət olmasa bir dəqiqə. Mehman Əhmədli, tam sakin. Bir dəqiqə. Mehman Əhmədli. Qardaşım, əlbəttə hamımız ədəbini göstərməlidir. Çünki bura elə bir yerdə ki, burada kimsə ədəbdən kənar hərəkət eləsin. Mən bir dənə söz deyim ki, burada fərqi yoxdur. Kəndə kim odur, kim odur, meyxana odur. Və mən həqiqətən də ora çıxanda mən elə hazırlaşmışdım, ehtiramı təbrik eləyim. Mənə sağ olsun, qardaşlar, Vidadı müəllim zəng elədi. Vidadı müəllim burdan bir daha çox sağ olsun. Uşaqlı dostlarıma zəng elədi ki, biz qoymar odursun. Onlar dəstəklədi, həqiqətən bizim çox sağ olsun Vidadı müəllimə azərilmədən. Onlar da uddurdular Mehdini. Amma burada yenə də deyirəm, Kamran həmişə deyir, Ağa Mirzə odurur, Mehman odurur. Mən özümü nə qalib, nə udmaq saymıram. Burada ehtiramla Mehdi yarışırdı. Elçin, bir daha qaydasını söylə proqramın, ondan sonra Əli bəyə söz verək, Okyan Avtosalon adına. Yarışmanın qaydalarına görə və son nəticələrə görə Mehdi Masallı yarışın çempionudur. Ağa Mirzə, Ağa Mirzə, tam sakitlik, qardaşlar, tam sakitlik. Əyləşin, zəhmət olmasa. Amma əyləşsin. Ağa Mirzə. Mən... Təbrik edirəm Mehdini, yəni ehtiram, sən demək olar ki, eyni səslərviz eyni idi, Allah qismət olsun şaddıqlara, toylara. Mən onu demək istəyirəm ki, sağ olsun Space-in rəhbərliyi, Vaqif müəllim,
kamil müəllim, başda vaqif müəllim olmaq şərtinə bizə bu imkanları yaradıb. Allah qoysa bundan sonra da bu imkanları bizə yaradacaq. Tam sakitim, Mehmet tam Mehmet bitti. Zahmet olmaz. Maşının. Ben burada, ben tek vidadım ben mi dedim. Ali kardeşim. Sefer kardeşim sağ olsun, Kamran'ı sağ olsun. Bütün destekleyin. Ali. Sağ olsun. Benim adımı Azad kardeşim sağ olsun. Hafta sağ olun. Celebem benim sağ olsun. Çok sağ olun. Bir de Kamran müəllim, beni her kimler destekleyin, ben onların karşısında baş eğirim. Çok sağ olsun. Beni de kele Sumqayıt hemşe şempiyon kimi de olup kalır. Bu rekabet hele hemşe böyle olur. Ali, gördüğünüz bu ödül. Dikkat edin zahmet olmasa. Nizamem çok sağ ol. Ehtiramı təbrik edirəm. Çok güzel yarışmaydı. Her ikisi Dastoyn idi. Her... Çok sağ ol. İmkan verin prizi təqdim eləyəm. Mikrofonları söndürün. Bütün mikrofonları. Mehdi demsin, mehmanı sağ ol. Bütün mikrofonları verin bura kardeşler. Çok sağ ol deyirəm, mehman. Ali. Akan hafta sağ olun Ali. Ali'ye mikrofonu verdi zahmet olmasa. Ali kardeşim elçin. Buyurun. Tamam sakinlik. Ali kardeşim buyurun. Okyan Avtosalının öncə rəhbəri İlxan müəllimin adından bütün iştirakçılara can sağlığı arzulayıram. Təbrik edirəm metini. Avtomobilin açarını təqdim etmək için bizim Okyan Avtosalının avtomobillər üzrə mütəxəssis Səbuini bura dəvət edirəm. Avtomobilin açarını təqdim eləsin bizim yarışmanın iştirakçısına. Axşam xeyir olsun. Sağ ol müəllim söz verdiyinizə görə. Əvvəla bütün dünya Azərbaycanlıların həmrəylik günü münasibəti ilə və yeni il günü münasibəti ilə təbrik edirəm. Bu verilişdir, yarışmadır. Mehdi qardaşımız həqiqətən də layiqincə meyxana dedi. Halal xoş olsun, xeyirli işlərə sürsün inşallah. Yaxşı maşındır. Hədiyyənin böyüyü balacası olmaz inşallah. İntiqam qardaşımız da ki, ruhdan düşməsin, o da çox gözəl meyxana dedi. Okyan Avtosalonun rəhbərliyi adından və şəxsi heyəti adından Spes televiziyasının teşekkür ederim. Teşekkür ederim. Maşının açarı. Ehtiram teşekkür ederim kardeşim. Mehdi teşekkür ederim. Tebrik ederim. Sağ olun. Tanrı sizi korusun. Verilişin baş sponsoru Okyan Avtosalonudur. Verilişin sponsoru Celsia'dır.